Səlam indi isə e, deməli güvənli əhliyyətin keçdiyi sınaq 8 aminin sivil 1-ci qrup suallarının zəhnə baxaq. Deməli 61-ci sualda deyək ki, x səh hidrogen olarsa fenol e, oxşəyən zaman fenol əmələ gəlir. X hidrogen olarsa bu benzoldur, benzol də oxitləşmir. Deməli fenol əmələ gələ bilməz. Əgər e, x CH3 olarsa bu zaman əmələ gələcək, deməli COH qalığına çevriləcək karboksil qrupumla gələcək. Bu da benzo turşusu adlanır, doğrudur. Əgər CH2 CH3 olarsa yenə də CH2 qalığından sonra bu rabitə qırılacaq. Yenə də benzo turşusu mərcədir. Trifto turşusuna gəlməsi üçün buradakıdan fərqli yerlərə birləşməliydi və para vəziyyətdə və ya da ki fərqi yoxdur. Axı ki para vəziyyətdə olmalıdır. Demə nə trifto turşusuna gəlməz, benzo turşusuna gəlir. Və bizə doğru sorusuna görə Yalnızçı olacaq E variantı. İkinci sualda isə deyib bizə əsas düstəmə gətirə bilən hidroksidlər. Deməli əsas düstəmə gətirməsi üçün iki turşulu əsas olmalıdır. Mis ki hidroksid, Mn(OH)2, Cu(OH)2 qrupu var. K(OH)2, OH, Zn(OH)2, iki turşulu əsasdır. Amonyum hidroksid NH4OH bir turşulu əsasdır. Ona görə 1 və 3 olacaq B variantı, çünki 2 OH qalığı var. Onu ki 1 üç olacaq B variantı. 63-cü sualda baxın. Keton deməli üstə gələn hidrogen əmrlə gəlir ikili spirt. İkili spirt. Və burda ketonun kütləsi m isə burdan 2 qram düzəninə gələcəyi, demə bura olacaq m+2. Demə ki doğru cavab A variantı olacaq. Yəni bu da hər hansı bir ayrılma olmadığını görə elə m+2 olacaq. Elektrotimin dedin Deməli metan karbohidrat genlərinə aiddir, karbohidrat genlərinə qeyri-elektrolitdir. Benzol də karbohidrat genlərinə aiddir, qeyri-elektrolitdir. Glukoza, karbohidratlar da qeyri-elektrolitlərə aiddir. Natrium hidroksid güvətini əsaslar su təhəllüsünə görə elektrolitdir. Metanol isə spirtlər qeyri-elektrolitlərə aiddir. 65-ci suala baxaq. Demə bizə deyək ki, hansı maddələ məyən şəraitə dörgenə birləşmə reaksiyasına daxil olur. Deməli 3-8 alkan olduğuna görə birləşmələyə saxın daxil olmaqsa, CH4 alkan olduğu üçün daxil olmaz. CH4 alkan olduğuna görə daxil olmaz. CH2 alken olduğuna görə daxil olacaqdır. Deməli 2 və 4 olacaq, E variantı. 66-cı sualda isə deyir ki, 56 qram xanum hidroksid əmələ gələn zaman neçə litr hidrogen əmələ biz gördük ki, yaxşıya görə 112 qram xan hidroksidlə 23.4 litr əmələ gəlibsə 56 qramdan olmalıdı 11.2 litr. Bu isə A variantına uyğun gələcək. 67-ci suala baxaq. Deməli, e, mis kuprosunu biz qızdıran zaman göy rəngli mis kuprosu qızdıran zaman tərkibində olan suyu itirərək ağ rəngli maddiyə çevrilir. Və buradan baxaq ki, 100 qramsa tamamilə közlənən zaman x qram amma gələcək. Çünki бех maddə buda Mn2SO4-dür. 5 mol artı bundan xara gedəcəkdir. Və 250 qramdan isə baxırıq ki, 160 qram Mn2SO4-a gəlib. X isə bundan bərabər olacaq 64 qram. Doğru cavab olacaq A variantı. 68, deməli bu amfoter oksiddir. Bunun tuşu oxsididir. Hər kəs üçün, üçün ümumi olması üçün deməli amfoter oxsid sərtdir, tuş oxsidu sərtdir, çünki biri uyğun gəlib, biri uyğun gəlmir. Su ilə reaksiya daxil olur, alüminium oksid daxil olmur, karbon 4 oksid daxil olur. Amfoter bəki haldadır, karbon 4 oksid qaz halındadır. Natium toz reaksiyaya daxil olur, bəli, amfoter oxsidə daxil olur, tuş oxsida. Ona görə doğru cavab E variantı olacaq. 69-cu sualda isə bu da nömrə gəlib, etil spirtdir. Çünki karbon qazamına gərsə, o da etil spirtidir. Deməli 1 doğrudur, 2 yanlışdır. Molekulyar çəki nöqtəsi var, bəli spirtlərdə var. Oksma rəngini dəyişir, səftdə dəyişmir. Deməli doğru cavab 1 və 3 olacaq. Yəni D variantı olacaq. 72-ci suala baxaq. Deməli burdan nəmlə gələcək? Kalim 3 PO4. Niyə görə? Çünki o H ilə o H-in sayı bərabər olduğuna görə burada normal düzəmələ gələcək. Yəni bu səftdir. İkinci isə 2H qalığı H-in biri ilə birləşərək sum ilə gətirəcək, amma OH-in biri qaldığına görə bu əsaslı duzdu, düzdür, düzdür. Kalim 2HPO4 isə buradan nəmlə gələcək? Kalim H2PO4. Deməli buradan da e tuş zəmayə gəlir. Burada isə normal duz veriliblər, deməli bu səftdir. Deməli doğrun sorusuna görə yalnızki olacaq B variantı. 70-ci suala baxaq. Deməli amin tuşsudur, bəli. Görürük ki bu da amin qrupu var və turşu qalığı var. Baxın, amin turşusu. Çünki həm amin var, həm turşu qalığı. Bir doğrudur. İkisi amindir, səhvdir. Amin turşudur. İndi qətər təsir etmir. Xeyr, təsir edir. Niyə görə? Çünki e, NH3 qalığının sayı karboksil qalığının sayından çox olduğuna görə bu zəif əsas xassəsi göstərəcək və laxmusun rəngini və yasa ki, indikator ödənini dəyişəcəkdir. Deməli, e, doğru olacaq yalnız 1 C variantı. 72-ci suala baxaq. Doymuş alfatik amın CNH2MP+1 NH2-dir. Bunun da kütləsi olacaq 14m+17. Doğru cavab B variantı olacaq. Karbohidratlara baxırıq. Deməli 1, 2, riboza və nişastadır. Riboza pentozlara aiddir. Nişasta isə e, polisaxaridlərə aiddir. Hidrozoğru nişasta, çünki polisaxariddir. Gümüş çizgili reaksiyaya daxil olur. Riboza da aldehid qrup olduğuna görə daxil olur suda həll olub, bəli, aldehid ee qrupu olandır. Boza suda həll olacaq. Deməli, doğru cavab olacaq B variantı. İdzo zamanı yanına mühit əsaslı mühit xeyirə tuşmükdə olacaq. Çünki SO4 qalığı güvərtə e, tuşundan gəldiyi üçün və burada əslində e, əsaslı mühit yaranmasının səbəbi dəmir 2 nisbət ionlarıdır. Tuş e, ikincisi olacaq tuş mühit doğrudur. 3-cü əsası mühitdir, doğrudur. 4-üncə neytral yox, qələvi mühit olacaq. 5-ində tuş mühitdir, doğrudur. Deməli cavab olacaq 2 3 5 E variantı olacaq. 75-ci suala baxırıq ki, ald deyil, oksidləşən zaman nəyə çevriləcək? Karbon tuşuna. Bu da isə sikal deyil, sika tuşuna çevriləcək. 76-cı sualda görək ki, ney proton sayı ilədir, bərabərdir kütlələri də bərabərdir. Deməli bunların neytron sayıları bərabər olmalı idi. İonların elektron fərqi, deməli 3 mənfi və iki müsbət. Bunların yükünə baxmadan toplasaq 5 elya, deməli düzdür. Mənfi yüklü yona radiyus müsbət yüklü yondan kiçik yox, böyük olmalıdır. Yanlışdır. Deməli doğru deyilsə yalnız 2 e variantı olacaq. Baxmalıyık. Deməli baxırıq ki, burada 4 mol maddə götübsə bu tetrapeptiddir və tetrapeptidin əmələ gələn su ondan 1 mol, 1 vahid əksik mol miqdarda əmələ gələcək. Ona görə C variantı olacaq. Asma dor adlandırmamışdı. Qarışqa tuşdur, doğrudur. Etilen tuşdur, doğrudur. Aket tuşdur, doğrudur. Benzo tuşdur, doğrudur. Bu, e, par, e, demen, tuşdu, amma bu eee deməli palmitin tuşdur, amma tereftat tuşsidla səhvdir. Demə do cavab bir variant olacaq. 79-cu sualda isə sikloalkandan e, nasif narası olan bu alken olmalıdır və C-6 olmalıdır. Bu isə proplenə A uyğun gəlir. Proplen və yaxud ki propen. X maddəsi oksigendə yanır, qrumu suyrəkləşdirir və təbii xalçıq monomeridir. Demə təbii xalçıqı əmələ gətirən e, izopren olacaq. Yəni cis-polizopren, bu da A variantı olacaq. Bu reaksiyası nə dəyişir? Məsələn bu reaksiyası götürək, CHCl-dan əmələ gəlir C2H6. Yəni 2 mol CHCl-dan 1 mol C2H6 əmələ gələcək. Karbonun bir vədət dəyişir, xeyr, bu da pirobitə falan əmələ gəlmir. Karbon oxuşmə dəyişir. Bəli, çünki burada xlor var idi, amma burada hidrogen gəlir. Deməli, CH3xlorda karbonun oksidləşmə dərəcəsi olacaq -2, burada isə olacaq -3. Demə dəyişəcək. 2 doğrudur. Hidrogen oksidləşmə dərəcəsi dəyişir, xeyr. Hidrogen burada heç bir ə, təsirə məruz qalmır. Karbon zəncirinin uzunluğu isə artır. Demə cavab budur 2 və 4, E variantı olacaq. Xörək duzu su ETS bi su. Deməli, distilə sürlə ayrılıb, biz birlikdə istəhləslü maye-maye bir-birində həll olan, deməli SSP nit olacaq. Xarlandırması ilə xörək duzudur. Eynicisidir hər ikisi. Bək maddənstan məhlul xörək duzudur. Deməli 4 olacaq. 2 4 3 1 doğru cavab C variantı olacaq. 83-cü sualda isə 24 olacaq 4S 1 3D 5. 25 olacaq 4S 2 3D 5. 29 olacaq 4S-1 3D-10. D-ləri toplaysaq eləyəcək 20. Demə doğru cavab olacaq 20. 84-cü sualda isə deyir ki, miski nitratı dissosiasiya eləsin. Alınacaq mis2 müsbət ionu və 2 mol NO3 mənfi ionu. 9 mol ion aməlikanədir. Demə bundan 9 mol ion aməliyə gələn zaman nə qədər götürmüşü x? Dissosiasiya dərəcəsi 100%dir. Amma baxılır ki 3 moldan 1 mol səcərləyib x is buradan bərabər olar 3 mol. 85-ci sualda isə xassim oksiyid üstə gələk SO3 əmələ gələcək kalsim SO4. Deməli 13.6 qram verilib, bundan x və y-dir. Amma 136-dan baxırıq ki, 80 və 56-dır. Deməli 13.6-yə olacaq 8 və 5.6. Ətrafca baxır ki, ay çox olacaq. Deməli A 8-dir, aşağıdakı 5.16, çünki ondan azdır. Deməli A bərabər olacaq 8-ə. 86-cı suala baxaq. Tarazlığın sona yönəltməlidir. Yəni başlanmış maddəyə tərəfə yönəltmək üçün burada müsbət 2 üsə, əks tərəf mənfi 2 olacaq. İndiki sona yönəltmək üçün D-ni qabdan çıxar. Qabdan çıxaranda zaman bəli, həmin tərəfə yönəlir. Hidrogen artıq zaman əks istiqamətə yönələcək. Təsir artarsa mol miqdarı alovlanan tərəf yan yəni sağa yönələcək, deməli bu olmayacaq. NH3-dan alverişək sola yönələcək, çünki sağda əlavə olsa sola yönələcək. Temperatur azalsa müsbət külfə tərəfə yönələcək, sağa yönələcək. Budansa sola sorulur. Ona görə doğru cavab olacaq 1 və 4. Sadə efirdirsə sadə efir olacaq B. Mürəkkəb efir D və E olacaq. Nitro birləşmədirsə NO2 ol birbaşa birləşibsə bu nitro birləşmə, deməli A. C olacaq. Demə 1-ə aid oldu B, 2-yə D və E, 3-ə isə A və C. 88-ci sualda isə kumol nədir? İzopropil benzoldul, CH3CHCH3. Yəni bunu cavab şəklində yazmalısınız. Krisenin isə CH2OH, CHOH və CH2OH. Tamam, indi isə məhir tozu çalmaxta verilmiş maddənin suda məhlulunda elektrolizlənməsi zaman keçicə elektroliz uğrayan tuz üçün reaksiya tənliyini yazın. Bu da gümüş gümüş müsbət və inoniy mənfi ionları varsa, deməli bu gümüş e, bir nitrat tuzunun suda məhlulunu elektrolizləməliyik. Gümüş metali passiv olduğuna görə gümüş metalı əyiləcək. NO3 oksigen tüsü qalınaraq nöskən ayrılır və yerdə qaldı HNO3. Əmsallaşdırsaq demə bura 4 yazmalıyıq. O zaman bura da 4 yazarıq, bura 2 yazarıq. Uşkenlere bakırıq. Uşkenlerimiz sahib e, suya da şey yazarıq. Uşkenlerimiz sahib beraber oldu. Molekülas beraber olan doymuş bir atom spirtler. Deməli CN H2M 1 OH. Sütüye gerek. CN H2M 1 COOH. Sonra böyle geleceğiz. CN H CN H2M 1 CO(NH4)2Cl2*H2O. Deməli, bizim ərikibin kütləsini verib 13 da 13 qram, suyun kütləsini verib 1.8 qram. Və biz deyəsə suyun kütləsi 18 qram olarsa, bura olacaq 130 qram. Bunların hər birinin kütləsini x desək, deməli sağda x + x bərabər olmalıdır 130 + 18-ə. 2x = 148, x = 74. Və bunla hər bir molekuləsi 74 qram bölünsün mol olacaq. Bizim spiritus sousuna görə burada da yenə 74 olacaq. Doğru cavab odur 74 qram bölünsün mol.